əziz izləyicilər, bu aparat nədir? GETS aparatıdır. GETS aparatının nə deməkdir? Qan stimullaşdırıcı aparatdır. Qan dövranı stimullaşdırıcı aparat. Bu aparat neyini? Bax, bu astak topda olan bir qan titreşim yaradır. Hansı ki, bu titreşim sayesinde qan dövranını ayaqlardan etibarən kapillarda qan dolaşımını artırarak asta-asta 15 dəqiqə müddətində ayaqdan düz yuxarıya qədər qan dövranının sirkulyasiyasını təmin edir. Yəni bu nə deməkdir? Adətən biz görmüşük ki, qan dövranı ümumiyyətlə ürək tərəfdən vurulur aşağı hissəyə. Aşağı hissədən venoz kapillər sayəsində yuxarı qalxır. Bizdə aşağı hissədə venoz kapillərdə durğunluq olanda, əsasən kapillərdə durğunluq olanda geri dönmələrdə çətinlik yaranır. Qan dövranında pozğunluqlar yaranır. Və bu aparat elə bir aparatdır ki, aşağı hissədə periferiyada olan xırda kapillərlərin qan dövranını yaxşılaşdıraraq yuxarıya qaldırır. Və həmin yerdə kapillərlərin ürəyə doğru geri qayıtmasına köməklik edir. Və bu köməklik sayəsində də periferiyada qan dövranını bərpa edərək orqanizmin bütün nöqtələrində qan dövranı təmin olunur. Və bu qan dövranı təmin olunursa da orqanizm sağlam qalır.